Salam dəyərli dinləyicilər, bir müddətlik fasilədən sonra yenidən efirdəyik. Yaranmış və hələ də davam etməkdə olan maddi problemlər uzbatından verilişin yayımını təxirə salmalı olmuşduq. İnanırıq ki, yazın ki, oxuyaq verilişinin davam etməsini istəyənlərin köməkliyi ilə bu problemlərin öhdəsindən gələcək və verilişimizə davam edə biləcəyik. Bu dəfə də maraqlı bir yazı ilə sizin qarşınızdayıq. Dinləyin və dinlədin. Bir zamanlar. Hələ tələbəlik illərində böyük rus şairi Nekrasovun "Sən şair olmaya bilərsən, lakin vətəndaş olmaq borcundur" sözlərini oxumuşdum. Bu sözlərin dəyərini o zaman yetərincə qəbul edə bilmirdik və düşünürdük ki, bu Sovet vətənini bizlərə sevdirmək üçün bir vasitədir. Zaman keçdikcə və biz müstəqillik uğrunda mübarizəyə başladıqda ziyalılarımızın bu mücadilədə müxtəlif xarakter xüsusiyyətlərinin istər mənfi, istərsə də müsbət şahidi olduqca bir həqiqəti aydın olaraq dərk etdik ki, elə insanda ən böyük keyfiyyət onun vətəndaş olmaq bacarığındadır. Əslində vətən sevgisi də, vətənə bağlılıq hissi də bu məsuliyyəti insanın dərk etməsindən başlayır. Yenə bir dissident rus şairinin misralarını xatırlayıram. Mən vətəni sevmək istəyirəm, lakin buna imkan vermirlər. Təsirli və ağrı dolu bir etirafdır. Vətəni sevmək nə ilə ölçülür? Bu ölçüləri düzgün qiymətləndirən olubmu? Əslində, müxtəlif formalarda aşkarlansa da, məzmun etibarı ilə vətən sevgisi bütün xalqlarda eynidir. Azərbaycanın görkəmli dövlət xadimi Məhəmməd Əmin Rəsulzadə yazırdı. Belçikallarca yanmaq, dağılmaq, ölmək, qərq olmaq, amansız düşmənin rəhimsiz həmlələrinə məruz qalmaq, bunlar hamısı məmləkəti müdafiəsiz bir surətdə düşmənə təslim etməkdən uludur, ilkindir, birincidir. Bu kiçik qitəli, fəqət böyük qəlbli millətin düsturu işdə budur. Vətən yolunda ölmək var, dönmək yoxdur. Vətənə sevgi hissi ilə yaşayıb sözün həqiqi mənasında ziyalı olmaq çox mürəkkəb işdir. Bir siyasətçi tanışım keçmiş səhvlərinin fərqinə varmadan, anlamıram ki, xalq məni niyə dəstəkləmir? Deyə şikayət edirdi. Xalqın inamını qazanmaq və onu qoruyub saxlamaq olduqca çətin bir məsələdir. Azərbaycanın ziyalı mədəniyyəti tarixinə diqqət yetirib, heyrət edici faktlara rast gəlirik. Ya millət yolunda özünü fəda edib o mövqeyə ucalacaqsan, ya da əsl ziyalı kimi qəbul edilməyəcəksən. Bu bir həqiqətdir. Baxın Mirzə Fətəli Axundova, Həsən bəy Zərdabiyə, Əli Mərdan bəy Topçubaşova, Əli bəy Hüseynzadəyə, Əhməd Ağaoğluna, Məhəmməd Əmin Rəsulzadəyə və digərlərinə. Hələ mən onu demirəm ki, vətən üçün özünü həqiqi mənada fəda edən bu şəxsiyyətlərin heç birinin məzarını Azərbaycana gətirməmişik. Əli bəy Hüseynzadə kimi bir fikir nəhəngi, Məhəmməd Əmin Rəsulzadənin böyüklüyünü etiraf etməyi də bacarıb bu sözləri yazmırdımı? Siz Azərbaycanın ən böhranlı zamanlarında fəal bir müzahid sifəti ilə çalışdınız. Bir çox mühüm hadisələri yaxından gördünüz. Müxtəlif cərəyanların içərisində oldunuz və sərgüzəşlərlə dolu bir həyat yaşadınız. Əli bəy Hüseynzadənin bu səmimi sözləri ortalığa ziyalı olmağın, əsl vətən sevgisinə sahib olmanın formulunu verir. Elə bu yanaşmanın digər təzahürünü Həsən bəy Zərdabinin taleyində də görürük. Erməni təşkilatlanır, Yahudi təşkilatlanır, Rus təşkilatlanır, bir geridə qalan bizim müsəlman toplumudur. 1872-ci ildə müsəlman xeyriyyə cəmiyyətini yaradan, bölgələrimizi qarış-qarış gəzib insanları birliyə, marifə, elmə çağıran bu nurani insana kim dəstək oldu? Özü sonradan yazırdı ki, insanlarımızı bir araya gətirmək məqsədi ilə açdığım o qəltanlı dəftəri bağlayıb bir kənara qoydum. Millətə savad, bilik, yeni düşüncə vermək istəyən yüksək Avropa təhsilli Əhməd Ağaoğlunu təhqir edib elə vəziyyətə saldılar ki, sonda faytona qoyub evə apardılar. Ziyalılarımızın bu acı tale məqamları təəssüflər ki, həmişə onları izləyib və yenə təəssüflər ki, çox zaman toplum adi seyirci rolunda çıxış edib. Bir zamanlar qız qalasına baxıb təəccüblə, bu qalanı tikən insanın adı məlum olmasa da o xoşbəxtdir. Çünki özündən sonra millətə ölməz bir abidə qoyub gedib deyən Üzeyir Hacıbəyli, el o dövrdə Leyli və Məcnun operasını yazıb tarixdə əbədi yaşamaq haqqını aldı. Üzeyir bəyin vətəndaş mövqeyini araşdırıb, həmişə nümunə olacaq məqamlar tapmışam. Baxaq rəqəmlərə. 1920-ci ilə qədər 600-dən çox məqalə yazıb nəşr etdirən Üzeyir Hacıbəyli, Sovet hakimiyyəti dövründə yalnız 48-ə qədər məqalə yazdı və bununla da bu rejimi o qədər də sevmədiyini bildirdi. Amma o bir iş də etdi ki, bu onun millətə əvəzsiz xidmətinə çevrildi. Sovet dövründə Üzeyir bəy bütün fəaliyyətini
Azərbaycan musiqisinin yaşadılmasını həsr etdi. Yəni, Üzeyir bəyin timsalında sübut olundu ki, əsl ziyalı vətəni harda və necə xidmət etməyi də bacarmalıdır. Parisə Azərbaycanı tanıtmaq üçün gedən və ağır mühacirət həyatı yaşamağa məcbur olan qaldığı evin kirayəsini bəzən verə bilməyən Əlimərdən bəy Topçubaşov şikayətlənmədən yalnız bir fikir söyləyərmiş. Yəqin ki, bir gün vətəndə bizi yada salarlar. Əlimərdən bəy Topçubaşovun irsini araşdıran bir xanım tədqiqatçı isə söyləyir ki, Əlimərdən bəy Topçubaşovun yaşadığı ünvanlara baxdıqca gördüm ki, o hər il şəhərin mərkəzindən kənarlarını doğru gedib yaşamaq məcburiyyətində qalıb. Çünki maddi imkanı şəhər mərkəzində yaşamaq imkanı verməyib. Ancaq Əlimərdən bəy Topçubaşov bir siyasətçi və ziyalı olaraq öz mövqeyindən də geri çəkinməyib. Bir neçə ay əvvəl Azərbaycan mətbuatında ziyalı necə olmalıdır problemi müzakirə edildikdə acınacaqlı faktlar qoyuldu ortalığa. Hətta bəzi tanınmış ziyalılarımız deyirdi ki, bir şəxs şairdirsə, yazısıdırsa onu günah işləsə də bağışlamaq olar. Məmnun qaldığım məqam o oldu ki, məhz gənc nəslə məxsus düşüncə adamları bu mövqeyə ciddi etiraz etdilər və mən qəribə bir nəsil davasının, müxtəlif düşüncələr tartışmasının şahidi oldum. Belə görünürdü ki, keçmiş nəsil hələ də sovet şüurundan xilas ola bilmir. Elə sovet insanı kimi də hadisələrə yanaşır. Yeni nəsil isə sovet rejimini və qaydalarını görmədiyindən başqa dəyərlərə sahibdir. Əslində, bizim bir toplum olaraq ən ciddi problemimiz cəmiyyətimizi sovet şüuru təsirindən xilas edə bilməməyimizdir. Belə bir statistikanı da acı təəssüf hissi ilə bildirirəm. Hesablanıb ki, əgər keçmiş sovet məmləkətlərində ciddi islahatlar aparılmasa, 2045-ci ilə qədər orada sovet şüurunun zərərli xüsusiyyətləri qalacaq və insanlara problemlər yaradacaq. Ziyalı olmaq, vətəndaş olmaq çox çətin və ağır bir işdir, ancaq bu dəyərlərə sahib olmadan yaşamağın da bir mənası yoxdur.